Çox müəssisələrində valideyn himayəsindən məhrum olan məzunların ev probleminə son qoyulub, 90 gənc yeni mənzillə təmin olunub. Nərmin Adil qızını işləyik. Dövlət uşaq müəssisələrində valideynlik himayəsindən məhrum olan məzunlar üçün Masazırda inşa olunan məzun evi sosial müəssisəsi bugün qapılarını istifadəçilərinin üzünə açdı. Uşaq evini bitirdikdən sonra kirayələrdə yaşamalı olan 90 gənc mənzilinə qovuşdu. Dövlət tərəfindən inşa olunan və hər bir avadanlıqla təchiz edilmiş bir otaqlı evlər məzunların daimi istifadəsinə verildi. 90 nəfərin içərisində 67 nəfər işləməyən məzunlardır, 23 işləyir, 8 nəfəri təhsil alır, biri Neft Akademiyasında, 7-si peşəlisi. Eyni zamanda 10 nəfər ailəlidir və hər birisinin bir övladı var. Nizamnamədə nəzərdə tutulur ki, əgər Dövlət Uşaq Müəssisəsindən valideyn himayəsindən məhrum olunmuş məzun müvafiq qaydada nigaha giribsə, o halda həmin mənzildə öz ailəsi ilə, övladı ilə birlikdə yaşaya bilər. Elə rıza evlərdə cəmi bir ildir ki, ailə qrup. Kirayda yaşayan gənc ailə üçün bu mənzil isə lap göydən düşmüş olub. Yoldaşım Lənkəran uşaq evində qalırdı. Özümüz evlənəndən sonra kirayə qalırdı. Lənkəranda. Peşimizi götürdü, gəldi, sevincə, nazirlikdən xəbər elədilər. Sağ olsunlar, təşəkkürümüzü bildiririk. Subay gənclərin də gələcəkdə evlənib burada yaşaması üçün heç bir maniyə yoxdur. 20 yaşlı Səkinə Məmmədova isə deyir ki, əvvəlcə iş, sonra ailə. Bu vaxtda kirada qalırdıq, yəni 4 bacıyıq, kirada yaşırdıq. Bir bacım ailəliydi, amma 2 bacım yanımda olacaqdı. Yəni üçümüz bir qalacaq. Qeyd edək ki, bu müəssisədə məzunlara ev verilməsi Təhsil Nazirliyinin hər tədris ilinin sonunda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə göndərdiyi siyahı ilə müəyyənləşir. Həmin siyahıda adları olan məzunlar şəxsiyyətlərini təsdiq edən sənədlə məzun evi sosial müəssisəsinin rəhbərinə müraciət edir. Onlar da müvafiq sənədlərə baxaraq məzunların bu evlə təmin olunmasını həll edirlər. Bundan başqa müəssisəyə qəbul olarkən sağlamlıq haqqında arayış da tələb olunur. Odur ki, bu həyətdə bu tipli hələ 2 binada inşa olunacaq. Artıq belə binalardan birinin inşasına başlanılıb.